Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Ermənistan tərəfi Azərbaycanla sərhəddə yenidən təxribata əl atıb. Camaz Info Azərbaycan Müdafiə Nazirliyinə istinadən məlumat verir ki, Ermənistan Silahlı Qüvvələri bölmələrinin Basar Keçər rayonunun Zod yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən açılan atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Tağıyev Məhəmməd Ramiz oğlu güllə yarası alıb. Qarşı tərəfin təxribatı nəticəsində yaralanan hərbi qulluqçumuza dərhal ilkin tibbi yardım göstərilib və o, hərbi tibb müəssisəsinə təxliyə olunub. Nazirlik onu da qeyd edib ki, sentyabrın 1-i səhər saatlarında Ermənistan Silahlı Qüvvələrinin Basar Keçər rayonunun Zod istiqamətindəki bölmələri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisində yerləşən mövqələrinə qarşı zərbə puası tətbiq olunub. Nəticədə daha iki hərbi qulluqçumuz yaralanıb, hazırda qeyd olunan istiqamətdə bölmələrimiz tərəfindən qətiyyətli cavab tədbirləri görülür. Nazirlik elan edib ki, Ermənistan tərəfinin törətdiyi təxribatın nəticələrinə görə bütün məsuliyyət məhz bu ölkənin hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Ermənistan Müdafiə Nazirliyi isə xəbər yayıb ki, Azərbaycan tərəfinin gördüyü adekvat tədbirlər nəticəsində Ermənistan ordusunun iki əsgəri ölüb, biri isə yaralanıb.